Azərbaycan şərh heyətinə salam. Qarabağ müharibəsinin aktiv hərbi fazası bitdi. Amma siyasi fazası hələ də davam etməkdədir və məndə belə təəssürat yandır ki, hələ uzun müddət davam edəcək. Niyə? Məs ona görə ki, Fransa prezidenti Emmanuel Macronun Paşinyanla SMS yazışması üzə çıxandan sonra bir sıra məqamlar açıq-aşkar bəlli olub. Qəraparaq nəşri məs Paşinyan Macron yazışması ilə əlaqədar hazırladığı material səskü doğrumaya bilməz və bu material bir daha nəyi sübut eləyir? Bir daha nəyi sübut eləyir ki, Makron qatı Erməni pələs mövqeyindən çıxış eləməkdə hələ də davam edir. Bütün bunların arxasında nə gizlənir? Demokratiya İnsan Hüquqları Komitəsinin sədri, hüququzə fəlsəfə doktoru Çingiz Qənzadə bu gün reallin televiziyadadır və Çingiz müəllimlə bu istiqamətdə danışa bilərik. Çingiz müəllim hər vaxtınız xeyir, xoş gəlmisiniz. Siz xeyir olsun. Bəli, məsələ odur ki, hələ müharibədən əvvəl də ATƏT-in Minsk qrupu işlədiyi dövrlərdə də aktiv və yaxud qeyri-aktiv fərqlənməz. Hələ də Fransa'nın bu münaqişəyə olan münasibəti göz qarşısında idi. Amma bu SMS yazışması, SMS yazışması deyəndə adətən biz qızla oğlan arasındakı yazışmaları nəzərdə tuturuq, amma belə iki dünya lideri, iki ölkə lideri arasında da baş verir bu. Və məs Macron-Paşinyan yazışması əslinə galsa Macronun da bütün niyyətlərini ortaya qoymuş oldu. Həni. Niyə? N Nədən? Demokratiyadan, bərabərlikdən danışırdısa Fransa lideri birdən belə bir yazışma niyə olmalıdır? İlqarmam, əvvəla qeyd edeyim ki, bu bizim üçün, yəni yeni mətbuat açsıldı və yeni məlumatdır, amma biz şübhə eləmirdik ki, bu istiqamətdə Macron və Pashinyan arasında iş gedir. Mən icazə versəydis hələ e, İkinci bu bizim e, Qarağoq savaşı, Vətən müharibəsi başlayan ilk günləri xatırlatmaq istədim. E, Oktyabr ayının 1-də Avropa liderlərinin görüşü zamanı Macron jurnalistlər qarşısına çıxaraq belə bir fikri ifadə etdi ki, Azərbaycanın Dağlıq Qarabağa endirdiyi zərbələrə heç bir bərayət yoxdur. Hı -hı. Yəni Dağlıq Qarabağ problemini ola bilər kifayət qədər bilmirəm, bəlkə də bilib bilmək istəmir, Macron kimi bir adamın və Fransa kimi bir dövlətin başçısının dilindən xüsusilə atati minus qrupunun həmsədir üzvləri olan dövlətin birinin dilindən bu cür ifadələrin istifadə edilməsi təbii ki onun artıq bu savaşın özündə qərəzli bir mövqeyini ortaya qoydu. Və elə həmin anlarda da bir e, islama qarşı bir açıqlama verdi ki, e, deməli dünyada İslam böhran içindədir və e, xatırlayırsınızsa, e, Fransa da artıq e, deməli, hicabla orta məktəblərə getmək, dövlət surqullarına getmək qadağandır və elə həmin dövrlərdə də Fransa da çoxsaylı məscidlərin yenidən yoxlanılması, qeydiyyatı məsələsinə baxıldı. Bu e, Fransa prezidentinin islama fobiya ə bir xəstəliyin nəticəsi idi və eyni zamanda müharibə başlayan anlarda bir neçə gün sonra e, deməli həmsədər dövlətlərin başçılarının bir dağlıq Qarabağla bağlı bir belə deyək bir sürüşkən bəyanatı oldu və e, bir gün sonra e, deməli e, Türkiyə prezidenti bəyanatla çıxış edərək qeyd etdi ki, işğalla son qoyulmalıdır, bu cür ikiyüzlü bəyanatların heç bir əhəmiyyəti yoxdur və e, Makron bir ifadəsində dedim, sonra biz ümumi, yəni onun Türk, İslam və Azərbaycan Dağlıq Qarabağdakı proseslərə münasibətinə qeyd edeyim. O bir ifadədə işlətdi ki, jurnalistlər qarşısındakı bizim Türkiyə ilə heç bir problemimiz yoxdur, bizim Ərdoğan problemimiz var. Hı -hı. Niyə Ərdoğan problemi olmalıdır? Öz millətinin və dövlətinin təhlükəsizliyinə təhdid ola biləcək hər bir şeyin qarşısına sinə verə biləcək Ərdoğan kimi bir liderlə nə problem ola bilər? Dünyada məzdumların haqqlarını qoruyan Ərdoğan kimi bir liderlə nə problemin ola bilər və Dağlıq Qarabağ problemində Ərdoğanın artıq aktiv rolunu görən Makron məsbudur bəyanat verdi ki, bizim Ərdoğan problemimiz var. Və e, sonrala hiss olundu ki, əslində e, onun Ərdoğan e, deyil, elə Azərbaycan problemi var, onun Ermənistan sevgisi var hmm. və onun e, Türkiyəyə e, belədək bir problemi var və onun bucür yanaşması Dövlət xadimindən yaraşmayan, dövlət liderinə yaraşmayan bir siyasətin təzahürüdür və bu onu göstərir ki, bu da siyasətə təsadüfən gəlib düşmüş və belə bir hakimiyyətə, yəni səlahiyyətə sahib olmuş dövlət başçılarından biridir. Yəni onun bu cür ifadələri, bu cür davranışı, bu cür hərəkətləri əslində Fransa, Türkiyə, Azərbaycan, Fransa arasındakı dövlətlər arası münasibətlərə də xəlal gətirir. Yəni öz dövlətinin və öz xalqının mövqeyini dəstəkləyə biləcək bir lider əksinə başqa bir dövlətin vəkili rolunda, Ermənistanın vəkili rolunda çıxış etdi. Və bu proseslər zamanı Makronun dəfələrdən başqa dövlətlərin liderləri ilə əlaqələri Onun e, belə deyək e, e, çox həyecanlı olaraq açıqlamaları və sərsəm bəyanatları onu göstərir ki, o tamamilə e, Ermənistanın yanındadır və bu adam üçün ATƏT-in e, üzr istəm e, BMT-nin dörd qətnaməsi bunun üçün heçdir, e, Cenevrə konvensiyası bunun üçün heçdir e, və bunun üçün yalnız işğalçı Ermənistan'a dəstək vermək e, ən ənəmlisidir və bu da onu göstərdi ki, Makron erməni pərəst qüvvələrinin, erməni lobisinin və xüsusilə nəzərə alsaq ki, Fransa da 500 minindən çox erməni yaşayır və siyasi Hı. prosesləri onların təsir etmək imkanları da güclüdür, o həm bu gün ermənlərin məhəbbətini qazanmaq, həm gələcəkdə yəqin seçkilərdə onların səsini qazanmaq üçün haqqın, ədalətin yanında ola bilmədi, əksinə təcavüzkarı dəstəklədi. Elə təcavüzkarı dəstəkləmək özü bir cinayətdir. Yəni beynəlxalq hüquqda, insanlıq hüququnda təcavüzkərə dəstək vermək, onun yanında olmaq, elə təcavüzkar olmaq deməkdir. Və Makronun son SMS yazışmaları doğrudan gülüşdür və dövlət liderləri arasında mənim ilk dəfə də eşidirəm ki, SMS yazışmaları olar. SMS yazışmaları doğma əziz adamlar arasında A. ola bilər və bu e, bilməlidir ki, SMS yazışmaları ələ düşə bilər və ondan istifadə ola bilər amma indi özü açıqladı bu da siyasətçə yaraşmayan bir hərəkətdir. Siz xatırlayırsınızsa cənab prezident, e, bizim möhtərəm prezidentimiz, e, qəhrəman prezidentimiz e, İlham Əliyev bizə mətbuatə, hətta xalqına açıqlamalar verərkən deyirdi ki, elə məsələlər var ki, bu e, siyasətə və diplomatiyaya uyğun deyil və bunlar zaman gəldikdə isə bilinəcək. Və eyni zamanda e, əsas məqamları, xalqa lazım olan məqamları çatdırırdı. Amma bu e, SMS yazışma larını götürür Erməni izması ilə görüş zamanı bildirir. Nə zaman? Eee bu artıq e, üç tərəfli saziş imzalandı Ermənistan, ha. Azərbaycan və Rusiya sazişinə bir neçə gün sonra Erməni izması topluyur və orada artıq bu fəqrləri bildirir. Amma orada maraqlı məqamlar var. Qoy tamaşaçılarımız bilməs üçün deyim ki, Erməni izması ilə Nahar Elyan zaman Macron Əvvəz onların fikrini öyrənəndən Hı -hı. sonra o qeyd edir ki, e, nə müqavilə imzalanana qədər, nə ondan sonra Paşinyan mənimlə əlaqə saxlayıb, Hı -hı. hər hansı bir kömək istəmədi. Hətta müqavilədən sonra hansı dərəcədə zərərlərin qarşısının alınması üçün belə məndən məsləhətləşmələr Hı -hı. aparmadı. Bax bu ifadələrin özü ATƏT-in minus qrupu dövlətinin birinin rəsmisinin dilindən işlədilməsi onu göstərir ki, bu dövlət ATƏT-in minus qrupuna Ona görə daxil olub ki, Ermənistana vəkillik etsin, Ermənistanın haqsız mövqeyini dəstəklətsin, e, indiyə qədər, yəni müharibə başlamayana qədər e, status quo-nun saxlanmasında aktiv iştirak etsin, e, Azərbaycanın ərazilərinin Azərbaycanın Azərbaycandan daha da uzaqlaşdırılması üçün bu quo-nu saxlamaqla, status quo-nu saxlamaqla bu ərazilərin yavaş-yavaş gələcəkdə ermənilərə əlinə keçirilməsi, onların nəzarəti altında e, qalmasının hüquqi statusunu bəyan edirlərsinlər. Amma şükür Allah'a ki, bu arzular ürəklərində qaldı və e, möhtərəm prezidentimizin başçılığı ilə Azərbaycan ordusu elə bir zəfərə imza atdı ki, artıq nə status quo var, nə dağlıq Qarabağ anlaşı var və məğlub Ermənistan var və diciyinə yerə qoyub bu gün yalvaran, hətta Ermənistan əhalisinin ayrı-ayrı fərdlərinin e, möhtərəm prezidentimizdən, Azərbaycan prezidentindən kömək istəməyə fəqrlərini görürük və bu bizə təbii ki, qürur verir. Mən ə, onların yazışmasında olan müəyyən məqamlara baxıram. Ə, deməli Makronu xüsusiyyətlə tərcüdləndirən nədir ki, Paşinyanla nə, Noyabr 9-da sənəd imzalananda nə ona qədər, nə ondan sonra ümumiyyətlə Makronla əlaqə saxlamayıb. Və belə bir təəssürat yaranır ki, Makron sanki özünü oyundan kənar vəziyyətdə olan bir şəxs kimi Bəl. hiss eliyib. Və niyə görə axı mən atətin Minsk qrupunun həmsərl ölkəsinin prezidentiyəm, nə üçün o imzalamadan əvvəl və ya sonra məlumat vermir və yaxud xahiş etmir? Belə çıxır ki, Makron özünü bu regionda baş verən problemlərlə bağlı çox güclü bir fiqur hiss eliyibmiş öz alamında. Hə. Niyə görəsə ona elə gəlir ki, məs konkret olaraq Makronun hansısa bir ifadəsindən sonra Qarabağ məsələsində hansısa bir məqam həll olunmalı idi. Və məs Makrona özünü belə bir güclü lider, belə bir güclü fiqur bu problemdə hiss eləməyə vadar edən hansı məqamlar var? Yoxsa o özünü həm Azərbaycanın, həm də Erməni icmasının önündə bir güclü bir hücum çəkimi göstərmək istəyirəm. <coughs> Mən sizə bir şey deyim, noyabrın 22-də, e, deməli, artıq e, sazişdən sonra e, Azərbaycanın işğal olunmuş rayonları yavaş-yavaş təhvil verildiyi bir müddətdə Macron e, Ermənistan'a humanitar yardım toplanması tədbirində iştirak eləyir və artıq e, belə deyək, faq qarşısında qalaraq Dağlıq Qarabağın və ətraf rayonların Azərbaycanın ərası olduğunu etiraf eləyir və onlara bildirdi ki, yəni Azərbaycan tərəfin razılığı olmadan biz bu məsellərə müdaxilə edə bilmərik. Amma baxın, ayın 1-ində o nə deyirdi? Oktyobrun 1-də nə deyirdi? Sonrakı hərəkətlərində Hı -hı. nə deyirdi? Yəni Azərbaycan ordusunun şanlı qələbəsi onu bu etiraf etməyə məcbur etdi. Amma burada da, yəni səmimi etiraf yox idi. O erməni e, imzasına, o iğranəni toplayan erməni imzası qarşısında e, deyirdi ki, artıq hər şey yerdə qalıb və bizim də müdaxiləmiz ona görə olmadı ki, torpaqlar beynalaxh hüquqa görə Azərbaycan torpağıdır. Yəni onların qarşısında artıq beynalaxh hüquqa istinad edib özünü təmizə çıxartmaq istəyirdi. Sizin verdiyiniz suala da mən belə e, cavab vermək istəyirəm ki, o özü bilirdi ki, burada artıq oyunçu Deyil. çünki Azərbaycan dövləti də artıq Minsk qrupunu qəbul etmirdi. Azərbaycan cəmiyyəti də qəbul etirdi və xüsusilə bayaq qeyd etdiyim Türkiyə prezidenti Recep Tayyip Erdoğanın Erdoğan'ın e, oktyabr ayının əvvəllərində ATƏT-in Minsk qrupunun üç dövlətinin bəyanatına çox kəskin bir reaksiyası ki, bucür İkiüzlü və təzabüskarı dəstəkləyən bəyanatların bizim üçün heç bir əhəmiyyəti yoxdur və Azərbaycanın işğal olunmuş əraziləri torpaqdan işğaldan azad olunmalıdır. Bu artıq Makronlara və onun kimlilərinə bir mesaj idi və belə olan halda Makron təbi bilirdi ki, bu proseslərdə Makron oyundan kənarda qalıb. Burada Azərbaycan prezidentinin, möhtərəm prezidentimizin, Rusiya prezidentinin apardığı danışıqların motivi də görünür, ona köklənmişdir ki, burada Amerika və Fransanın rolunu tamamilə kənarlaştırmaq atətin minus qrupundan kənar mən sizə deyim ki, yəni Rusiya prezidentinin də bu sənədə imza atması atətin minus qrupunun üzvü bir dövlətin başçısı kimi deyil, sadəcə üçtərəfli dövlətin başçılarının imzasıdır. Yəni atətin minus qrupu kənarda qaldı. Və Makron da bunu çox yaxşı bilirdi. Mən hətta mən e, deyərdim ki, Makron ola bilər ki, iş, tarixi də kifayət qədər bilmir. O, Dağlıq Qarabağ hadisələrinin mahiyyətini dərk edə bilmir. Və hətta dərk etmək istəmir və baxırsan ki, bu proseslərin içərisinə baş verən hadisələr onun münasibəti, naşı bir adamın münasibətidir. Yəni bu problemi dərindən bilməyən Biz Erdoğan'ın münasibətinə baxaq. Rayonlarımızın adı, kəndlərimizin adı, Para. problemlərin tarixi fərqlarını qeyd edən bir liderlə Fransa'nın bu Erməni pərəsi E, haqqa, əda, ə haqqə ədalətə e, heçcür dəstək verməyən və əslində erməni lobbisinin əlində bir oyuncağa çevrilmiş belə bir liderin mövqeyini müqayisə etsək, biz iki dövlətin başçılarının ayrı-ayrı belə deyək, e, şuurlu insan olduğunu, ayrı-ayrı hadislərə reaksiya verə biləcək insan olduqlarını görürük və bunlardan biri Haqqın Türkiyə prezidenti Erdoğan, digəri isə Şärin və Böhtanın yanında Macronun təmsalında biz bunu görürük. Mən ə, oxuyuram və məndə belə təəssürat yaranır ki, konkret olaraq Fransanın prezidenti sırf erməni lobisinin tam təsiri altındadır. Bəli. Və hətta dediyiniz kimi gələcək seçkilərdə o səs qazanmaq istəsə belə sırf ermənlərin icmasının ümid eləyir. Və bunun müqabilində Fransanın özünün bütün maraqlarını üstünə xətt çəkmiş olur. Çünki niyə müharibədən ə, 2-3 il bundan qabaq Fransanın hərbi istehsal edən hərbi silah istehsal edən şirkətləri Azərbaycana təkliflər də vermişdi ki, biz sizə müəyyən silahları sata bilərik. Mm -hmm. Yəni ölkə Azərbaycanda milyonluq və yoxsa ki, milyardlıq layihələri qazana bilərdi. Və digər tərəfdən nəzərə alaq ki, Fransanın özündə türk icması. Fransanın idmanını və mədəniyyətini artıq idarə edilən İslam və Şimali Afrika ölkələrindən çıxmış digər icmalar həddən artıq çoxdur. Bəli. Bəli, təbi əllər də görürlər ki, burada İslamofobiya məqamı varsa, 500 minlik erməni icmasının hesabına prezident olmaq mümkün deyil axı. Birisə müəyyən dövlətlərdə ə, hətta ə, təbii ki, o say tərkibi Fransa kimi bir dövlət üçün eşidildi, amma bir səsdə bir səsdi deyərək siyasət yürüdən liderlər var. Bütün seçkilərdə belə olur. Hə. Hətta bir səsi qazanmaq üçün müəyyən adamlar saxta, riyakar fikirlər bildirməli olurlar və Macron da görünür bunların qabaqda gedənlərindən biridir, amma bir şeyi inkar etmək olmaz. Məsələn, Fransa Senatının qəbul etdiyi Qara Qafqazdan bağlı qətnamələrə baxanda, Senatın tərkibində olanların böyük əksəriyyəti Fransanın Makronun rəhbərliyi elədiyi İrəli Fransa e, yəni partiyasının üzvləridir. Və eyni zamanda e, Paris məriyasının da e, yadınızdadsa, Dağlıq Qarabağın tanınması ilə bağlı təkliflər ortaya çıxanda, məlum oldu ki, Paris məriyasının 165 e, nəfər 163 nəfər şəkhsinə üzvünün böyük əksəriyyəti e, Makronun rəhbərliyi elədiyi İrəli Fransa partiyasının üzvləridir. Deməli, həm Senatdakı qanunsuz qətnamənin qəbul olunmasında Makronun rolu var, həm Fransa mərriyasının bu gün təşəbbüslərində Makronun rolu var və belə hesab edirəm ki, bu gün Fransa da baş verən anti-islam, eee, anti-türk, anti-Azərbaycan və Dağlıq Qarabağda Ermənistana dəstək verən fikirlərin ortaya çıxmasının hamsında Macron və onun rəhbərlik elədiyi partiyanın bu və ya digər formada aktiv rolu var. Yəni bu olmasa təbii ki özbaşına bu cür qərarlar qəbul oluna bilməzdi. Baxmayaraq ki Fransa Senatının o məlum bədnam qətnaməsi e, bizim üçün cənab prezidentlə qeyd etdiyi ki kağız parçasından hə. başqa bir şey olmayan qətnaməsinin qəbulunda Fransanın xarici işlər nazirinin müvafini dövlət siyasətinə uyğun olmadığı və AT-nin minus qrupunun həmsədirlik missiyasına uyğun olmadığını boğazdan yuxarı gəlib desə də böyskə soxluğu ilə qəbul olundu. Yəni burada üzr istəmirəm, e, tulaya, e, dövşənə qaş tulaya, hə, təziyyət qa tut, təziyyət tut, tut prinsipini e, ortaya atdılar və bunlar elə hesab edir ki, dünya və e, belə deyək, e, dünya liderləri və xalqlar bunların budur çirkin oyunlarını görmürlər. Amma mən sizə bir şey deyim, artıq Azərbaycan zəfər qələbəsini e, çalıb və siz bayaq çox haqlı qeyd etdiniz ki, diplomatiya müharibəsi davam edəcək, e, mətbuatdan e, informasiya e, müharibəsi davam edəcək, amma bir şey qeyd eləyək ki, qalıbları heç vaq mühakimə etdilər. Azərbaycan elə. Ali Başkomandanın rəhbərliyi ilə Azərbaycan ordusu zəfər qələbəsini çalıb, artıq torpaqlarımızın böyük əksəriyyəti işğaldan azad olunub. Söhbət Xankəndində olan Sühümranlı missiyalardan, orada dörnəğ arası Hı -hı. oranın hazırki özünü rəhbər hesab edənlər arasındakı münasibətlərdən gedir. Bu da bir siyasətdir. Belə isə m ki, yaxın vaxslarda Azərbaycanın bütün qanunları Xankəndində də işləyəcək və artıq dövlət strukturları da yavaş-yavaş ora köçəcəklər. Minnətdaram sən. Çox sağ olun. sağ olun. Uğurlar. Sağ olun. Həqiqətən də bizi çox narahat edən bir sıra məqamlar var və həmin o məqamlar tədricən öz həllini tapacaq. Əslinə galsa Paşinyan-Makron yazışmasını mən həqiqətən deyirəm belə də çox adi qaydada baxıram və həmin o demirəm də hər hansı formada amma hər halda çox adi qaydada baxıram və məs makronun belə yazılışması başa düşmək olar onun ümumi şəkillərinə baxanda. Həll adı nəzərdə tutduğumu başa düşdünüz. Sağ olat qalın. Əsas odur.